yerin adı gələndə yada ilk əsrarəngiz təbiət, milli və mədəni müxtəliflik düşür. Azərbaycanın ən gözəl, ən turistik rayonlarından birinə, Zaqatalaya xoş gəlmişik. Ölkəni qarış-qarış gəzib, nəhayət burada da qonaq olduq. Dünyanın dörd bir yanından turistlər Zaqatalanın gözəl təbiətindən zövq almaq üçün bura gəlirlər. Bu isə əbəs yerə deyil, səbəbini veriliş ərzində biləcəksiniz. Biz səyahətimizin ilk gününü rayon mərkəzində keçirdik. Vaxtımız boşa getmədi. Ənənəyə sadiq qalıb, muzeyləri, tarixi məkanları gəzdik. Doğma xalqına və vətəninə xidməti özünün ən şərəfli vəzifəsi hesab edən ümumilli lider Heydər Əliyev mərkəzindəyik. Heydər Əliyev mərkəzində dahi siyasi xadimin irsi ilə bağlı dolğun məlumat əldə etdiksə, Zaqatala Tarix Diyarşünaslıq Muzeyində rayonun keçmişinə dair geniş bilgi almış olduq. Burada 10.500-ə yaxın eksponat mühafizə olunur. Ayrı-ayrı tarixi mərhələlərə əhatə edən bu zəngin maddi mədəniyyət nümunələri müxtəlif güşələrdə sərgilənir. Bu güşə 19-cu əsrə aiddir. Burada Zaqatala qadınlarının toxuduğu xalçalar, xurcunlar, heybələr göstərilir və burada bizim rayonumuzun milli geyimləri, qadınların milli geyimləri, bəzək əşyaları, bəzək əşyalarının da çoxu gümüş, qızıl suyuna çəkilmişdi. Zaqatala Tarix Diyarşünaslıq Muzeyi bölgə muzeyləri arasında yeganə mədəniyyət ocağıdır ki, burada qədim kitabların bərpası işi həyata keçirilir. Bərpa işi isə o qədər də asan deyil. Bu missiya çətin olduğu qədər məsuliyyət tələb edir. Bərpaçılar tarixi əşyaya xəlal gəlməsin deyə zərgər dəqiqliyi ilə çalışırlar. Şəhərdəki tarixi məkanlarla tanış olmağa davam edirik. Əgər siz Zaqatalada mütləq qala düzündə olmalısınız. Cənubi Qafqazda ilk dəfə şəhər statusunun Zaqatalaya verilməsində məhz bu məkan vacib rol oynayıb. 189 il əvvəl General Paskeviç tərəfindən inşa olunan Zaqatala qalası hazırda rayonun vizit kartı hesab edilir. Qalanı tikməkdə Çar hökumətinin iki məqsədi var idi. Birincisi, bu bölgəni nəzarətdə saxlamaq. İkincisi isə Dağıstanı cənubdan tutmaq üçün istifadə edilməli idi. Daimi olaraq 2500 rus əskəri saxlanmışdı, lakin müharibələr vaxtı 8-10 minə qədər rus əskəri olmuşdur. 19-cu əsrin əvvəlində tikilməsinə baxmayaraq, Zaqatala qalası köhnə sistemli qaladır. Burada mühasirədən çıxmaq üçün Orta Asiya qalalarında olduğu kimi yeraltı yollar, tunellər olmuşdur. Yeraltı yolun biri qala ərazisindəki kilsənin yanından şimala, digəri isə qala ərazisində şəhərə doğru idi. Zaqatala qalasının 3 əsas giriş qapısı olub, onlardan biri də nəqliyyat qapısıdır ki, buranın vasitəsi ilə əskərlər üçün ərzaq və silah-sursat daşınıb. 12 hektara yaxın ərazisi olan Zaqatala qalası çox mühüm, eyni zamanda qanlı qadalı hadisələrə şahidlik edib. Hazırda tarixi tikili hərbi yox, mədəni obyektdir. Daha dəqiq, bu əzəmətli abidə fəaliyyətini indi qoruq kimi davam etdirir. Bir faktı da deyim ki, Yenilməz Batalyon filminin əsas səhnələri məhz Zaqatala qalasında çəkilib. Dövlət tərəfindən mühafizə olunan strateji tikilini rayonun turizm brendi hesab etmək olar. Rayon mərkəzi ilə tanışlığımıza davam edirik. Bələkən qapısı Zaqatala şəhərinin bitdiyi nöqtə hesab olunur. Vaxtı ilə bu ərazidə böyük bir şeytan bazarının yerləşdiyi deyilir. Niyə şeytan bazarı adlanıb, bu barədə heç kimin dəqiq məlumatı yoxdur. Bura şəhərin çox qədim küçələrindəndir. Yol boyu sıralanan qırmızı kərpicli evlərə rast gəlirik. Deyim ki, Günəllə Səyahət komandası olaraq getdiyimiz yerlərdə muzeylər, belə tarixi məkanlarla tanış olmağı sevirik. Əslində, dünya praktikasında da belədir. Mütəmadi səyahət edən insanların böyük hissəsi əsasən getdikləri yerin keçmişi ilə maraqlanırlar.
keçmişin sorağı ilə gəlib çıxırıq daha bir məşhur yerə, Dədə Qorqud meydanına. Zaqatalanın məşhur pilləkənləri düz 117 pillədən ibarətdir. Pilləkənlərin tikintisinə ötən əsrin 30-cu illərinin sonunda başlanılıb. İkinci Dünya müharibəsi inşaatı dayanması ilə nəticələnib. Yalnız 1946-cı ildə tikintini başa çatdırmaq mümkün olub. Bu pillələr şəhərin iki küçəsi ilə qala düzünü birləşdirir. Şəhərin üst hissəsində böyük yaşıl park var. Bura ümumili lider Heydər Əliyevin adını daşıyır. Bu park istər şəhər sakinlərinin, istərsə də Zaqatalaya gələn qonaqların isti yay günləri də sərinləmək üçün üst tutduğu ən birinci məkanlardandır. Biz də fürsətdən istifadə edib buranın sakit ab havasından zövq alıb sabah üçün enerji topladıq. Artıq Zaqatalanın kəndləri ilə tanış olmaq vaxtıdır. İlk Cara səfər etdik. Əslində, şəhərdən 7 kilometr kənarda yerləşən bu kəndin keçmişdə adı ilə Zaqatala. İndiki Zaqatalanın keçmiş adı isə Car olub. Bu tarixi məkanda qədim abidələr çoxdur. Onlardan biri Cingöz qaladır. Binanın üzərindəki daş kitabədə bu sözlər yazılıb. Bina əbədidir, insanlar müvəqqəti. Bu deyimin təsdiqi özünü Cingöz qalada tapıb. Yüz illərdir burada nəsillər dəyişir, tarixi tikili isə öz varlığını davam etdirir. Rəvayətlərə görə bu abidə müdafiə məqsədi ilə tikilib. Abidə 4 mərtəbədən ibarətdir. Hər mərtəbənin arası da taxta döşəmələrlə kəsilmişdir. Abidə 13-cü əsrdə dəmir olunub. Yəni, əsas abidənin bu növrəsi üzərindəki kitabədən məlum olduğu kimi 1175-ci ildə Çingizoğlu Murtuzəli tərəfindən bu növrəsi qoyulub, yəni tikilməyə başlayıb. 13-cü əsrdə abidənin təmir olunması yəni təsadüfi deyil, çünki orta əsrlərdə feodalların bir-birinə qarşı hücumlarından, xarici işğalçılardan, yerli işğalçıların hücumlarından qorunmaq üçün belə istehkamlara ehtiyac olurdu. Güllə formasında olan qala digərlərindən onunla fərqlənir ki, bura həm də zamanla yaşayış evi kimi istifadə olunub. Olub 7 mərtəbə əvvəllər. İndi qalıb 4 mərtəbə. Üst tərəfində mansallı ev olub. O təxmin 1927-ci illərdə o Şamaxı zəlzələsindən sonra onun təsiri burada çatıb, divarlar çatlayıb. İndi divarları çətin vəziyyətdə olub, əmin şeyli bu binanın üstünü düzəldib, eləyib, 4 mərtəbə üstündə pol eləyib, burada yaşayıblar. 1936-cı illərdə. Növbəti səyahətimiz Pəri qalasına oldu. Yuxarı Çardaqlar kəndinin şimal-qərb hissəsində yerləşən mistik tikilinin 4-5-ci əsrlərə aid olduğu deyilir. Rəvayətlərə görə təcavüzkarlardan qaçan qız bu yerə sığınıb. Sonra isə yadelli işğalçıların əlinə keçməmək üçün özünü qaladan atıb. Ona görə də adına Pəri qalası deyilir. Daha bir maraqlı nüans odur ki, digər qalalar memarlar tərəfindən tikilibsə, Pəri qalası dağın içində oyulub. Adətən qalaları dağların zirvəsində və yaxud da ətəyində tikirlər, Pəri qalası isə düz dağın mərkəzində inşa olunub. Deyilənə görə 40 otaqdan ibarətdir. Təəssüf ki, biz bu mənzərəni sizə göstərə bilməyəcək, çünki ora qalxmaq olduqca təhlükəli və risklidir. Uzaqdan nə qədər möhtəşəm olsa da, ora aparan yol elə vəziyyətdədir ki, qalanın içərisinə girmək qeyri-mümkündür. Tarixə səyahəti burada dayandırıb, biraz da dincəlməyə qərar verdik. Səfərə çıxmazdan əvvəl hər birimizi düşündürən ilk məsələ harada qalacağımızla bağlıdır. Zaqatalada bu barədə çətinliyiniz olmayacaq. Burada sizi qəbul etmək üçün 8 müasir otel fəaliyyət göstərir. İstirahət yerlərinin də sayı kifayət qədərdir. Bundan başqa, kənd turizminin imkanlarından da istifadə edə bilərsiniz. Bizə əsas yəni, göldür, yəni, göldə balıq tutmaqdır, əkilməkdir, sonra heyvanlardır. Yəni, bizə əksəriyyəti yəni, gələn, şəhərdən gələn qonaqlarımız, yəni, bura ekofermada, yəni, ferma məhsullarımızı burada təqdim edir. Bu il ərzində 3500-ə yaxın turist Zaqatalada dincəlməyə üstünlük verib. Çox sus, qədər, ya, первый раз Zaqatalıq. Первый раз вот проездом проехали,
İlk dəfədir Zaqatalada. Buranı məsləhət gördülər, gözəl yerdir. Bura oğlum tez-tez səfər edir. Elə onun məsləhəti ilə gəldik. Əladır, çox bəyəndim. Mətbəxi də dadlıdır. Biz isə dadlı yeməkləri sevirik. Səyahət sevərlərə tövsiyə edirəm ki, gəlsinlər, dincəlsinlər. Bax, bu gözəlliklərdən zövq alsınlar. Zaqatalada turizmin inkişafı üçün bütün imkanlar mövcuddur. Əsasən də ekoturizm üçün burada münbit şərait var. Buranın dağ iqlim şəraiti ərazinin kurort zonasına çevrilməsinə imkan verir. Bir sözlə, Zaqatalada həyatdan zövq almaq çətin deyil. Gözəl istirahət məkanları, dadlı mətbəx. Burada ilk dəfə Muxaq kəndinin məşhur buğ xəngəlinin, bir də maxarasının dadına baxdıq. Bu ləzzətli təamlara bizi qonaq edən Zülfiyə xanımdan öyrəndik ki, maxara üçün süd və yumurtadan duru xəmir hazırlanır. 1 litr sütə, elə bir ki, 5 yumurtadır, nədir, 2 stəkanda un. Onları qarışdırırsan, sonra elə bir ki, ucaq qalırsan, biz onu ucaqda şey deyirik. Amma yəni qazda da pişirmək olar onu, ancaq ucaqda qəşəng qalınır da, elə bir ki. Və onu nə ilə yemək lazımdır? Onu elə bir ki, bizdə hər bir nə də yeyirdi, elə bir ki, şeydir, yağ bəhməz də olar, doşa biz. Tək yağla da yağlı yeyə bilirlər. Elə də yemək olur. Zaqatala səyahət edənlər, yəni gəlsinlər, baxsınlar maxaramızın dadına da. Zülfiyə xan, mən özüm də ilk dəfədir maxara yiyəcəm bu günləri və istəyərdim ki, mənə də öyrədəsiz maxaranı necə pişirirlər. Maxaranın dadına baxıb, Muxaqdan çıxdıq və üst tutduq Zaqatala Dövlət Təbiət Qoruğuna. Yolumuz qoruq ərazisindəki məşhur şəlaləyədir. Təbiət möcüzəsi Kilsə çayın Katexçaya qarışdığı yerdə yerləşir. Şəlaləyə qədər bir neçə kilometri avtomobillə getdik. Hazırda Zaqatala qoruğunun ərazisindəyik. Bu nöqtədən sonra yola piyada davam edirik. Bu yolu piyada getmək də asan deyil. Şəlaləyə doğru demək olar ki, hündürlük artan tempdədir. Metr məsafəni piyada qət etdikdən sonra gəlib çatdıq Azərbaycanın ən gür sulu şəlaləsi Katexə. Şəlalənin yaxınlığına gedə bilməsək də onun bu gözəl mənzərəsini seyr etməyə çalışırıq. Bu yolu piyada getmək də asan deyil. Şəlaləyə doğru demək olar ki, hündürlük artan tempdədir. Səyahətlər həm də yeni yerləri kəşf etməklə yanaşı, yeni-yeni insanları tanımaq baxımından əla fürsətdir. Biz Zaqatala səfərimizdə qocaman arıcı Abdülqədir Uluxanovla tanış olduq. Mən 40 ildən çoxdur arı ilə məşğulam. Özdə çox zat sənətdir, təmiz havada. İlin 6 ayında mən təbiətdə oluram. Əzəli yaradan sonra da bu təbiət məni 34 təvəllü saxlayır. Həqiqa. Onun havası, onun balı, onun işləyəndə onun buxarı, onun parı o bütün orqanizmini açır, cavanlaşdırır, yüngülləşdirir. Zaqatala insanları mədəni müxtəlifliyi ilə də cəlb edir. Təsəvvür edin ki, burada 20-dən artıq millətin nümayəndəsi yaşayır. Hər birinin də özünə məxsus adət-ənənəsi var. Araz üstə, buz üstə tello, kebab yanar, göz üstə tello. Araz üstə, buz üstə tello, kebab yanar, göz üstə tello. Qoy məni öldürsünlər tello, bir ala göz qız üstə tello. Qrupumuz 2013-cü ildə yaradılıb.
hansı ki Zaqatala rayonu Azərbaycanın folklor paytaxtı elan olunmuşdu. O ildən biz də qərara gəldik ki, kənd mədəniyyət evində belə bir qrup yaradaq. Qrupumuz əsas tərkibi Yengən kənd mədəniyyət evinin, Yengən kənd kitabxanasının işçilərindən ibarətdir, mədəniyyət işçiləridir. Qrupumuzda kəndimizin saz söz ustadları olub, kəndimiz həmişə keçmişini, adət-ənələrini qoruyub saxlayan kəndlərdən biridir. Saza, sözə, kəndimizə həmişə hörmət olub. Kəndimizi Aşıq Əzim, Aşıq Səhrət, Aşıq Əlxan kimi söz xiridarları olub. Aşıq Əzimin kitabının təqdimatı olub. Qrupumuzun ən yaşlı üzvlərindən biri də Aşıq Əzimin nəvəsi Laləndər xanım Əliyevadır. Elə 2013-cü ildən də rayonda, kəndimizdə keçirilən tədbirlərdə qrupumuz fəal iştirak edir. Keçmiş adət-ənələrimizi, bayatılarımızı, sazımızı, sözümüzü kəndimizə, eləcə də rayonumuzun ictimaiyyətinə çatdırırıq. Zaqatalada gəzib görə biləcəyimiz o qədər yerlər var ki, bunların hamısını bir səyahətə sığdırmaq isə çox çətindir. Əsas odur ki, biz bura bir də səfər edəcəyik. Elə isə növbəti səyahətimizi gözləyin. Məndən soruşsanız ki, Zaqatalada daha çox nəyi bəyəndim? Deyəcəm ki, təbiətini. Bir də bu rayonun pozitiv, şən, qonaqpərvər insanlarına. Siz də bəyənəcəksiniz.